Hər vaxtınız xeyir. Xeyir aparan, xeyir gətirən iç xəbər efirdədir. Ölkənin iç xəbərlərini növbəti dəfə mən Sərxan çatdıracağam. Amma əvvəlcə anonslarımızı nəzərə salaq. Evini satıb özünü bayırda qoydular. 52 yaşlı kişinin ürək sızladan hekayəsi. Cizgi filmləri övladlarımızı tərbiyə edir, yoxsa əsl cizgi filmlər necə olmalıdır bəs? Vergilər Departamenti vergi borclarından yayınan sahibkarları cərmələdi. İlk xəbərimiz Bakının Binəqədi rayonunda baş vermiş qətil xəbərindəndir. Hadisə iki köhnə tanışlar arasında yaranıb və pul borcu ilə əlaqədar olduğu bildirilir. Bakıda qətil hadisəsi baş verib. Hadisə Binəqədi rayonu ərazisində yerləşən Ramiz Aboyev adına istirahət parkında qeydə alınıb. Zərdab rayonunda anadan olan 1967-ci il təvəllüdlü Əhədov Səhliyar Qiyası oğlu aralarında yaranan münaqişə zəminində tanışı 1961-ci il təvəllüdlü Ağayev Namiq Ağa oğlunu bıçaqlayaraq qətl edib. Səhliyar Əhədovun sözlərinə görə Namiqin ona pul borcu olub. Elə hadisə baş verən gündə bu məsələni müzakirə edirmişlər. Səhliyar Əhədov sonradan Binəqədi polisi tərəfindən saxlanılıb. Parkın içinə girirdik, Rasim qabaqda getdi, biz ikimiz dalda söhbət edirik. Namiqdən. Dedim, əbəs, nətər olsa dedi, verməyəcəm pulu. Dedim, mən nətər yəni verməyəcəm, yəni əllərimin qabarı ilə pul qazanı vermişəm sənə. Pulunu qaytar, mənə dedi, qaytarmışam. Fərdi evlərdə usta işləyən Əhədov hadisədə istifadə etdiyi bıçağı da həmişə məişət işləri üçün cibində gəzdirdiyini dedi. İki dəfə belə çaldım da. Pulu da belə olmuşdu ki, qızım burada oğurluq eləmişdi, tutulmuşdu. Bilmirdim, sonradan bildim belə. Şürəxanda oğurluq eləmişdi, tutulmuşdu. Onu da almışdı məndən ki, qızım qutarmaq üçün. 5000 mənə. Fakla bağlı cinayətçi başlanılıb. İstintaq araşdırmaları aparılır. Göranboy rayonunda dəhşətli yol qəzası baş verib, hadisədə 3 nəfər həyatını itirib. Qəza hadisəsi Bakı-Qazax avtomagistralının Göranboyun Borsunlu kəndi ərazisindən keçən hissəsində baş verib. Üzü Bakı istiqamətində avtomobilini idarə edən 43 yaşlı Qabil Qasımov Toyota Land Cruiser markalı avtomobilini aşırıb. Avtomobil bir neçə dəfə yuvarlanıb. Nəticədə sürücü və minik maşında olan sərnişinlər 69 yaşlı Abgül Qasımova və 47 yaşlı Faiq Qasımov hadisə yerində ölüb. Onların digər ailə üzvü 51 yaşlı İlkin Qasımov isə Gəncədəki xəstəxanaya yerləşdirilib. Onun da vəziyyəti ağırdır. Faktı Baş Dövlət Yol Polisi İdarəsi araşdırır. Daha bir insan ölümü ilə müşahidə edilən yol qəzası Afşeron rayonunda baş verib. Hadisə bir neçə ay bundan əvvəl yaşansa da, rayon polisi bu günlərdə piyadanı vuraraq ərazidən qaçmış sürücünü müəyyən edərək saxlayıb. Bir neçə əvvəl Abşanıdanı Zabda Kürdəxanı yolunda piyada Cəfərov Rasim Sədrəddin oğlu naməlum avtomobil tərəfindən vurulub. Piyadanı vuran sürücü qəzadan sonra ərazidən yayınıb. Yaralı hadisə şahidlərinin köməkli ilə xəstəxanaya çatdırılsa da bir neçə müddətdən sonra Rasim Cəfərov xəstəxanada dünyasını dəyişib. Aparılan araşdırma zamanı məlum olub ki, Rasim Cəfərovu vuran 27 yaşlı Nəsirov Əvəz Nizam oğludur. O hadisəni idarə etdiyi Vaz 2107 markalı avtomobillə törədib. Piyada Cəfərov Rasim Sədrəddin oğlu yolu keçərkən onu vurub hadisə yerindən qaçan Nəsirov Əvəz Nizami oğlu tərəfimizdən yaxalanaraq Bakı şəhəri Sabunçu rayon polis idarəsinə təhvil verilmişdir. Saxlanan Əvəz Nəsirovun axtarışları 6 ay çəkib. Əvəz Nəsirov istintaqa ifadəsində törətdiyi əməli etiraf edərək peşman olduğunu bildirib. Mən də sürət etdim, demək olar ki, aşmamışdım, öz sürətimdən gəlirdim. Bir nəfər qəflətən qabağıma çıxdı, mən maşını toxundum. Və bugün bilmişəm ki, həmin adam rəhmətə gedib. Çox peşmanım hərəkətimdən. Qorxduğum üçün də bu barədə heç kimə heç bir məlumat vermədim. Faktla bağlı Əvəz Nəsirov barəsində cinayət işi başlanılıb. İstintaq davam edir. Şəmkir polisi də bugünlərdə əməliyyat tədbirləri keçirib və üzərində odlu silah gəzdirən şəxsi həbs edib. Şəmkir rayon polis şöbəsinə məşəşləri rayon ərazisində silah gəzdirən Yolçuyev Gülçin Hilaloğlunu saxlayıb. Saxlanılan şəxs uzun müddət Rusiya Federasiyasında yaşayıb və oranın vətəndaşlığını qəbul edib. Bu gün aprel ayında isə o özünə məxsus Mercedes marka avtomobillə ailəsinin yaşadığı Şəmkir rayonuna gəlib. Rayon polis şöbəsinə məşəşləri onu şübhəli şəxs qismində saxlayaraq avtomobilinə baxış keçiriblər. O toy şənliyinə getməyə hazırlaşarkən avtomaşınla
bir ədəd saxladığı Makarov konstruksiyalı tapancanı və 8 ədəd həmin tapancaya aid patronları avtomaşınına qoyaraq gəzdirmiş. Silah və patronlar onun avtomaşından aşkar edilib götürülmüşdür. Onun avtomobilindən bir ədəd cib bıçaq daşıyıcı olaraq götürülüb. Saxlanan şəxs isə kamera qarşısında silahı hansı məqsədlə əldə etdiyini söyləməkdən imtina etdi. Sindakda ifadə vermirəm. İfadə vermişəm, yanlış vermişəm. Yadıma salmıyorum, nə tər olub, nə olub, buna tərdi, nədir. Ondan sonra baxarıq. Sən silahı qarda namısaq ki? Demirsən, babamdan yadıcaq. Silahın hər hansı bir cinayətdə istifadə olunub-olunmamasını yoxlamaq üçün ekspertiya göndərilib. Saxlanan Gülsün Yolçu barəsində isə Şəmkir rayon polis şöbəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Davam edirik. Bakını küləksiz təsəvvür eləmək çətindir. Elə son günlərdə fasilələrlə paytaxtımızda güclü külək müşahidə olunur. Ancaq hər külək əsəndə mütləq nəyəsə baş verir. Ya ağac aşır, ya da hansısa evin damı uçur. Elə müsahilə də bu mövzunu araşdırmağa başlayıb. Küləkli havanın fəsadları yenə də daha çox ağacların aşması ilə müşahidə edildi. Bugün güclənən külək zamanı 3-cü mikrorayon dairəsi yaxınlığında Seyid Cəfər Pişəvəri 38 ünvanın qarşısında ağac və 2107 markalı avtomobilin üzərinə aşıb. Şahidlərin sözlərinə görə ağac aşan zaman avtomobildə adam olmadığından xəsarət alınmayıb, maşına isə ziyan dəyib. Ağacın digər budağınlaşdığı istiqamətdə dayanmış maşına isə heç nə olmayıb. Ötən gündən başlayan külək nəticəsində paytaxtın müxtəlif yerlərində oxşar hadisələr baş verib. Ağacların aşması zamanı xəsarət alan olmasa da, bəzi yerlərdə avtomobilin hərəkətində maneələr yaranıb. Bugün saniyədə 18-23 cm sürətlə müşahidə edilən küləkli hava sabah gün ortaya qədər davam edəcək. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Hidrometeoroloji Proqnozlar Bürosunun məlumatına görə sabahdan hava mülayimləşəcək. İyulun 1-də artıq bugün müşahidə etdiyimiz güclü şimal-qərb küləyi gündüz saatlarına başlayaraq tədricən mülayimləşəcək. Havanın isə dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənir. Havanın temperaturu artıq 1-də və 2-də bu günlərlə müqayisədə tədricən 2-3 dərəcə yüksələcək. Günorta saatlarında 32-33 dərəcə isti təşkil edəcək. Beləcə bölgələrimizdə də artıq bugün müşahidə etdiyimiz yağıntılı hava şəraiti sabah 1-i gündüz saatlarında tədricən kəsiləcək. Abşeron çimərliklərində dəniz suyunun hərarəti müsbət 21-24 dərəcə arasında dəyişəcək. Qeyd edək ki, son 10 gündə ölkə ərazisində qeyri-sabit və küləkli hava şəraiti müşahidə edilir. Nə deyirik, təbiətə qarşı gəlmək olmaz. Binəqədi rayonu Xocasən qəsəbəsində bir ailə yenicə tikdirdikləri evlərinin sökülməsi aqibətini yaşayıblar. Məsələ burasıdır ki, evin kim tərəfindən sökülməsi hələ də bilinmir. Bu idin 2014-cü mayın 20-si icra nümayəndəsi Mirpaşa müəllim. Töküb bura səhər saat 9-da. Traktordan mənim evimi söküb qoyub yerə. Müsahibim deyir ki, Binəqədi rayonu Xocasən qəsəbəsində ona məxsus gördüyünüz bu ev ərazi icra nümayəndəsi tərəfindən sökdürülüb. O evin yerləşdiyi 6 sot torpaq sahəsini 2004-cü ildə bələdiyyə sənədləri əsasında başqa bir vətəndaşdan alqı-satqı yolu ilə alıb. Vaqif İsmailov deyir ki, 8 ildir bu evi tikdirib və bütün sənədləri də qaydasındadır. Amma orada yaşayan olmayıb. Günlərin bir günü evinə dönən şikayətçi onun yerlə yeksən olduğunu görüb. Mənə deyən ziyan kim ödəyəcək? Mənə başladı yanından fırladı ki, bəs belə-belə. Buranı vermişik biz Qasunkom ərazisində ki, burada Qasunkom burada ev tikəcək. Sənə təzədən torpaq sahəsi ailəcilə hansısa bir başqa bir bölgədə Binəqədidə. Problemlə əlaqədar üst tutduq Binəqədi rayon icra hakimiyyətinin Xocasən icra nümayəndəliyinə. Qurumda suallarımıza cavab verən tapılmadığından elə Binəqədi rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumun mətbuat xidmətindən bildirdilər ki, həmin ev icra nümayəndəliyi tərəfindən sökülməyib və ümumiyyətlə şikayətçinin adını hallandırdığı Mirpaşa adlı şəxs də həmin qurumda işləmir. Ev neft şirkətinə məxsus ərazidə tikildiyindən elə sözcədən qurum tərəfindən də sökülüb. Ev tikilməzdən qabaq sahiblərinə bir xəbərdarlıq edilsəydi, yəqin ki, hər halda belə bir mənzərə yaşanmazdı. Daha bir ev problemi bu dəfə başqa şəkildə. Bir ailə atadan miras qaldığı bildirilən ev üçün bir-biri ilə dava edib. Və təbii ki, hər birinin də öz iddiası var. Ancaq əslində onların evə olan iddiası və bu kimi məqamlar nə dərəcədə doğrudur, bunu da hüquqşünaslardan öyrəndik.
paytaxtın Yasama rayonu 2-ci Alatava ərazisində yaşayan Qasımovlar ailəsi sözün əsl mənasında bir-biri ilə yola getmir. Səbəb isə onlar arasındakı mülk davasıdır. Bir damın altında yaşayan ailənin bir-biri ilə ədavəti isə kiçik övladın nəhətyanı sahədə özü üçün çadır qurması ilə nəticələnib. Ağbirçək Mərziyə Qasımovanın dediyinə görə oğlu Yusif ailə qurduqdan sonra onlara gün verib işıq verməyib. Onsuz da kiçik evdə yer olmadığından balaca oğlu çadırda yaşayır. Çıxış yolu kimi Yusif'e həyat yanı sahədə ev tikdirilib. Amma Yusif həmin evə köçmür. Səbəbi isə bilinmir. İki evdən evə çıxsın. Bu ev. Buruna baxasın. Mənə baxmıyor, mənə inirəm. Onun evi var, niyə o evə çıxmır, bu evinə girsin. Vəsələn, bax, bu da problem. Heç nə problem deyil. Problemlə əlaqədə Yusif Qasımova suallarımızı ünvanladıq. Yusif dedi ki, onun pulu olmadığından sözcədən evi təmir etdirib yaşayış alına gətirə bilmir. Və hazırda yaşadığı bu 10 kvadrat metrli otaq da atasından miras qalmış evin bir parçasıdır. O deyir ki, ev məhkəmədə ailə üzvləri arasında bölünüb. Həmin bölünən sahədə o özü üçün ev də tikdirib. Ancaq müvəqqəti burada yaşayır. Anası ilə arasındakı problemə gəlincə, Yusif bunu anasının ondan öz xanımını boşanmasını tələb etməsi ilə əlaqələndirir. Ürəyin necəsə getdir, orada bağa gir, evinə də bağa, evdə yaşırlar 50 kvadratda. Mən də 4 nəfər yaşıram 10 kvadratda. Neynəməliyəm? Bunlar 3 nəfər 50 kvadratda yaşayırlar. Məhkəməndə qərarı var. Yasama rayon məhkəməsi 2 dəfə qərar çıxardı. Hüquqşünas Tahir Əlirzayev isə bildirdi ki, miras o zaman sayılır ki, həmin evi yerli icra hakimiyyətindən müvafiq sənədlər olsun. Ancaq sənədlər olmadığı təqdirdə həmin ev gecəqondu sayılır ki, bu da heç bir mübahisəyə səbəb ola bilməz. Qaldı ki, Yusif Qasımovun dediyinə görə ev məhkəmə qərarı əsasında bölünüb, bu isə tamamilə yalandır. Başına tikilidi, yəni heç bir hüquq tanınmır. İstər məhkəmə qaydasında, istər belə öz aralarındakı sazişlə. Yəni hal-hazırki dövrdə mübahisə olunan daşınmaz əmlak öz başına tikili olduğuna görə həmin miras qoyanın vərəsələri gələcəkdə həmin mirasla bağlı hər hansı hüquq əldə edə bilməyəcəklər. Bundan başqa hüquqşünas onu da bildirdi ki, yaxşı olardı ki, heç bir hüquqi əsası olmayan mülk üstündə ailə arasında hədər yerə mübahisə getməsin. Ev problemi müxtəlif formalarda həmişə qarşımıza çıxır. Ancaq bu o demək deyil ki, küçüklərə qalmaq təhlükəsi var. Növbəti sujetimizin qəhrəmanı isə sözün hər mənasında evsizdir. Dərd burasıdır ki, onu bu günə əzizləri salıb. Burada mənim heç kimim yoxdur. Yaşadığım yerdə özünüz görürsünüz. Bax, bu besedkadır. Heç bir gəlir yerimdə yoxdur, elə işimdə. Gözünüzlə gördüklərinizi isə qurşular alır. Bakıda bir kimsəsi olmadığını deyən 52 yaşlı Vladimir Slavetski artıq 3 aydır ki, Nərmanov rayonu Arif Heydərov 23 ünvanındakı bu besedkanı özünə mənzil edib. Təbii ki, könül xoşluğu ilə yox, məcburiyyətdən. Bugünə kimi bir dəfə də olsun, ailə qurmayan müsahibimin küçələrdə yaşamasına səbəb doğma bacısı tərəfindən aldadılmasıdır. Deyir ki, Bakıdakı evi satılaraq aldadılıb və Rusiyaya aparılıb. Orada da bütün malı mülkü əlindən alındığından küçələrdə qalmalı olub. Mən yerindən med komissiyadan keçməliyəm, əlillik dərəcəsi pensiya almalıyam. Yaşamağa yer lazımdır. Bu əlillər evi də ola bilər, sıradan bir evdə. Nəsə etmək lazımdır. Mənim indi heç bir çıxış yolum yoxdur. Rusiyadan da məni deportasiya ediblər. Ömrünün 16 ilini Rusiyanın Krasnoyarsk şəhərində yaşayan Vladimirin ölkədən deportasiya edilməsinə səbəb orada baş verən son siyasi hadisələrdir. Yenidən Rusiyaya qayıtmaq istəyən Vladimir orada yaşayan qardaşının zəngini səbirsizliklə gözləyir. Çünki qardaşı onu yanına alacağına və işlə təmin edəcəyinə söz verib. Hələlik isə doğmalarından da ona yaxın olan yadlar, yəni qonşularıdır. O qonşular ki, Vladimiri gündəlik yemək içməklə təmin edirlər. Ayağında anadan gəlmə qüsurla doğulan Vladimir indi çəliklə gəzir və hər gecə qonşusunun bu qazel markalı yük maşınında gecələyir. Gəzmək çətindir bu. Yəni, imkan varsa, gəlib yanıma kömək dağ eləsə, buradan kömək eləsələr də, biz də baxacaq ona. Para geçsə, sonra Vladimir qoymayacaq. Çünki yaxşı adamdır. Nə belə spirtki qəbul eləmir, öz həyatını yaşayır. Əlillik dərəcəsi ala bilməyən Vladimirin vəziyyəti ilə bağlı Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyini də məlumatlandırdıq. Qurumun mətbuat xidmətinin rəhbəri günü sabah məsələni araşdıracaqlarını və lazım gələrsə müvafiq yardımı göstərəcəklərini bildirdi. Hə
hərdən belə də olur. Məlum məsələdir, cizgi filmlərinin uşaqların psixologiyasına birbaşa təsiri var. Ona görə də körpəlikdən bu vərdiş uşaqlarda uşaqları aşılamaq da lazımdır. O da gərək tərbiyəvi, maarifləndirici cizgi filmləri ola. Qorxar uşaqdır, lazım deyir. Valideyn istər ki, övladı yaxşı edir olsun. Mən belə düşünürəm ki, uşaqlara nağılvari cizgi filmləri göstərilməlidir. Nəyə lazımdır dəhşəti göstərmək? Onsuz da bütün həyatımız dəhşətdir. Paytaxt sakinləri ilə söhbətdə onların qorxulu cizgi filmlərindən azadlarını qoruduqlarını şahid olduq. Dedilər indi ki, uşaqlar onsuz da aqressivdir. Belə filmləri izlədikcə də onlar daha əsəb olurlar. Elə psixologlarda günü-gündən artan belə filmlərdən uşaqları uzaq tutmağı məsləhət görür. Əks halda övladınızın əsəb sistemini pozmaqla onu ağır xəstəliyə düçar etmiş olarsınız. Biz onlara baxırıq, bizim övladlarımız və psixikalarında dəyişiklik edir, aqressiya yaranır, diqqət pozğunluğu, ünsiyyət çətinlikləri, adaptasiya problemləri və nəticədə biz uşaqlarımıza çox ciddi fəsad veririk. Amma cizgi filmindən niyə qaça bilmirik? Çünki sonunda bir məşğul ata və bir məşğul mətbəxdə ana var. Əslində cizgi filmləri uşaqların zihni və əqli inkişafına kömək etməlidir. Onların formalaşmasında müsbət təsir göstərməlidir. Valideynlərə isə bu yolu cizgi filmlərini seçərək övladlarına izlətmək qalır. Cizgi filmləri ümumiyyətlə qısa, konkret mövzulu, müsbət personajlı, müsbət musiqi təəssüratlı, çox əlvan, açıq rənglərdən istifadə olunmuş şəkildə və qısa metrajlı çəkilməlidir. Bu işin mütəxəssisləri isə belə cizgi filmlərinin çəkilməsini dövrün tələbatı ilə əlaqələndirirlər. İndi bu hal təkcə cizgi filmlərində deyil, kinolarda da özünü əks etdirir. Ancaq hər çəkilən animasiya filmlərinin də uşaqlar üçün nəzərdə tutulduğunu düşünmək düzgün deyil. Bütün filmlərdə olduğu kimi cizgi filmlərdə də yaş məhdudiyyəti var. Çox təəssüf ki, valideynlər çox vaxt bu məqamı qaçırdılar və uşaqlar onların yaşına uyğun olmayan davranış da səhnələrlə ekranda üzləşirlər. Bu uşaqların psixologiyasına əlbəttə ki, öz mənfi təsirini göstərir. Elə bir məqam var ki, sərhəddir. Burada kinematografın məsuliyyəti bitir, valideynlərin məsuliyyəti başlayır. Və bu məqamı heç vaxt gözdən qaçırmaq olmaz. Animatorlar da valideynləri bu sahədə məsuliyyətli olmağa çağırdı. Getdikləri kinoteatrlarda belə yayınlanacaq filmin yaş məhdudiyyəti ilə maraqlanmalıdırlar. Rəşad Əfəndiyi bunun üçün böyüklərin çox seçimi olduğunu söylədi. Müasir zamanda zorakılıq səhnələrini özündə əks etdirən filmlərlə yanaşı uşaqlara faydalı olanlar da var. İlk növbədə valideyn, ekranda zorakılıq səhnələri bizi ilk növbədə valideyn kimi narahat edir. Cizgi filmlərin ərsinə gəlməsini biz təkcə biznes tərəfdən yanaşmırıq. Biz uşaqların, onların başa düşəcəyi dildə gözəl keyfiyyətlər arşılamaq istəyirik. Hal-hazırda Cırtdan və Sehirli Xalat cizgi film üzərində işləyirik. Olur ki, övladınızın bu sahədə sağlamlığı və gələcəkdə hansı xarakterdə formalaşması sizin öz əlinizdədir. Onları vaxtında qoruyun ki, gələcəyimiz olan uşaqların gələcəyini adi cizgi filmləri ilə məhv etməyək. Azərbaycanın müxtəlif bölgələrində tarixi şəxsiyyətlərin, ədəbiyyat incəsənət sahəsində iz qoyan şəxslərin qəbirləri var. Lakin onlardan bəziləri indi baxımsızlıqdan əziyyət çəkir. Ya yerlərdəki laqeyd münasibət, ya da unutqanlıq tariximizdə iz qoyanların abidələrinin yox olmasına gətirib çıxarır. Elə məşhur şair Molla Vəli Vidadinin Qazaxda olan qəbri kimi. 18-ci əsr Azərbaycan ədəbiyyatının məşhur şairi Molla Vəli Vidadinin qəbri Qazax rayonunun indiki 1-ci Şıxlı kəndində yerləşir. Onunla bərabər Vidadinin qızı Cəvahirin və həyat yoldaşı Tükəzban xanımın da məzarı buradadır. Molla Vəli Vidadinin 1-ci Şıxlı kəndindəki qəbrüstü abidəsi burada yazıldığı kimi Mədəniyyət və Turizm Nazirliyi tərəfindən yerli əhəmiyyətli monumental xatirə kimi qeydə alınıb və abidənin invertar nömrəsi də burada qeyd olunub. Qəbrüstü abidənin ətrafında hasar olsa da hasarları asanlıqla keçmək və nəzarətsiz qalan abidəyə ziyan vurmaq mümkündür. Eyni zamanda abidə ətrafında vaxtı ilə əkilmiş qocaman ağaclar da çıxarılıb. Abidənin önündə isə təmizlik işləri sonuncu dəfə deyəsən lap çoxdan aparılıb. Tanınmış şair və söz adamı Vidadinin məzarına belə laqeyd münasibət ədəbiyyatçıları və tarixçiləri də ciddi narahat edir. Qazaxdan olan gənc tarixçi Araz Vəliyev deyir ki, Vidadi ilə yanaşı onun Zaqafqaziya müftüsü olmuş oğulları Osman və Məhəmməd Əfəndi eyni zamanda nəvəsi Qazi Sadəddinin məzarlarının da harada yerləşməsindən xəbərsiz idilər.
Bunların məzarlarının harada yerləşdiyi, bəzi insanlar onlar Tiflisdə oturduğundan onların məzarının Tiflisdə, bəziləri isə birinci şıxılda olduğunu qeyd edirdilər. Ancaq son araşdırmalar, tapıntılar nəsində məlum olur ki, onların məzarı ikinci şıxılda, bu gördüyümüz bu məzarlıqdadır. Artıq bu məzarların harada yerləşdiyi sujeti izləyənlərə aydın oldu. Qaldı aidiyyatı bələdiyyə orqanı və yerli mədəniyyət və turizm şöbəsinin məsələni diqqətdə saxlaması. Və sonda Sabunçu rayon polis idarəsindən verilən məlumata görə Beyləqan rayon sakini 33 yaşlı Nəsirov Firuz Sovetoğlu 28 may 2014-cü il tarixində saat 18 radələrində Sabunçu rayon şəhər şosesi küçəsindəki kirayədə yaşadığı evdən çıxıb və bir daha geri qayıtmayıb. Firuz Nəsirovun əlamətləri boyu 171 cm, saçları qara, gözləri yaşıl rəngdədir. Ağ bəniz, orta bədən quruluşlu və saqqallı olub. Evdən çıxarkən əynində qara rəngli gödəkçə, qara şalvar, qara ayaqqabı olub. Firuz Nəsirovu görənlərdən və ya onun haqqında hər hansısa bir məlumatı olanlardan bu barədə 450-0202 şəhər və 055-847-6605 mobil nömrəsindən zəng vurmaqla məlumat vermələri xahiş olunur. Məlumatlarınızı siz 24 saat xidmətimizdə olan 050-203-0202 qaynar xəttimizə də zəng vurmaqla bildirə bilərsiniz. Belə, İçxəbər bu günə olan işini başa vurub və bir də sabah saat 12.05-də davam etdirəcək. Yay ayları ilə əlaqədar sabahdan etibarən İçxəbərin 15.20-də olan buraxılışı dayandırılıb. Növbəçi verilişinin axşam saat 21.30-da olan buraxılışını isə saat 1 saat tez, yəni saat 20.30-da baxa bilərsiniz. Belə, gecəniz xeyrə qalsın, görüşərik.